Sumqayıtda zəncirvari qəza baş verib, hadisə şəhərin Çərkasiya küçəsində qeydə alınıb. Chevrolet Cruze markalı avtomobil əvvəlcə hərəkətdə olan Opel Meriva markalı, daha sonra isə yol kənarında dayanan Vaz 2107 markalı avtomobillərə çırpılıb. Hadisə zamanı Opel markalı avtomobilin sərnişini 1999-cu il təvəllüdlü Rahil Kazımov xəsarət alıb. Yaralı təcili tibbi yardım xidmətinin briqadasının köməkliyi ilə dərhal xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılır.